Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler redilokatorundan 250 kilometrlik radiusda izlənilən atmosfer proseslərinə əsasən 29 aprel saat 17 radələrində Respublikanın qərb ərazilərində buludlu hava şəraiti üstünlük təşkil edir. Ayrı-ayrı yerlərdə qısa müddətli lokal xarakterli yağışlı hava şəraiti müşahidə olunur. Arabir şimşəklə müşahidə olunaraq intensivləşməsi qeydə alınır. Radar məlumatlarına əsasən, qərb ərazilərində zəif qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində buludlu hava şəraitinin davam edəcəyi, ayrı-ayrı yerlərdə lokal xarakterli qısa müddətli yağışlı olacağı gözlənilir. Arabir intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi, çaylarda suluğun artacağı proqnozlaşdırılır.